2022-ci il üçün sosial müavinətlər və təqaüdlərin məbləğləri. Sosial müavinətlər qanunvericilikdə müəyyən edilmiş qaydada ayrı-ayrı kateqoriya şəxslərə sosial yardım göstərilməsi məqsədi ilə aylıq və ya bir dəfəli ödənilən pul vəsaitidir. Sosial müavinət almaq hüququ şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə təyin edilir və ödənilir. Müavinətlər tam məbləğdə və yalnız nağdsız qayda ödənilir. Müavinətlərin təyin edilməsi ilə bağlı elektron xidmətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir. Müavinətlər və təqaüdlərin məbləğləri aşağıdakı kimidir. Bir dəfəlik müavinətlər. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət ödənilir. Həmin müavinətin məbləği 237 manatdır. Uşağın anadan olmasına görə müavinət. Müvafiq icra hakimiyyəti orqanı tərəfindən verilmiş arayış təqdim edildikdə 300 manat müavinət ödənilir. Dəfn üçün müavinət. Aşağıda qeyd olunan müavinətlərdən biri təyin edilmiş şəxs və ya işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq işsizlikdən sığorta ödənişini alan şəxs eyni zamanda sığorta olunan və ya əmək pensiyası vəfat etdikdə ödənilir. Cəza çəkmədən azad edilmiş tibbi və sosial yardıma ehtiyacı olan şəxslərə 1200 manat müavinət ödənilir. Əmək pensiyası vəfat etdikdə onun ailəsinə pensiyasının vəfatı tarixinə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində, digər hallarda isə 350 manat məbləğində dəfn üçün müavinət verilir. Aylıq müavinətlər. Dövlət qulluqçularına ömürlük müavinət. Pensiya yaşına çatmasına, əlilliyinə görə könüllü işdən çıxmış dövlət qulluğu vəzifəsində dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununun 23.2-ci maddəsi ilə müəyyən edilmiş minimum 15 il qulluq stajına və əmək pensiyası almaq hüququna malik olmayan dövlət qulluqçularına verilir. Aylıq müavinətin miqdarı dövlət qulluqçusunun axırıncı əsas vəzifəsi üzrə dövlət məvacibinin 15%-ni təşkil edir. Yaşa görə müavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə 180 manat məbləğində yaşa görə müavinət verilir. 50-yə görə müavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda orqanizmin funksiyalarının 81-100% pozulmasına görə 50-yi müəyyən edilmiş şəxslərə 220 manat, orqanizmin funksiyalarının 61-80% pozulmasına görə 50-yi müəyyən edilmiş şəxslərə 180 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə 50-yi müəyyən edilmiş şəxslərə 120 manat məbləğində müavinət ödənilir. Ailə başçısını itirməyə görə müavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda yaşından və əmək qabiliyyətindən asılı olmayaraq valideynlərdən, qardaş, bacı, baba və nənələrdən biri vəfat etmiş şəxsin 8 yaşına qədər uşaqlarına baxdıqda və işləmədikdə 100 manat məbləğində ailə başçısını itirməyə görə müavinət ödənilir. 3 yaşına dək uşağa qulluğa görə müavinət. 3 yaşına dək uşağa qulluq göstərən müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən şəxs qismən ödənişli sosial məzuniyyətdə olduqda 1 yaş yarımına dək uşağa qulluğa görə 44 manat, uşağın 1 yaş yarımından 3 yaşına dək qulluğa görə isə 28 manat məbləğində müavinət ödənilir. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət 120 manat. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 120 manat. 5 və daha çox uşaq doğub 8 yaşına dək tərbiyə etmiş qadınlara yaşa görə 180 manat. 50-yi müəyyən edilmiş uşağını 8 yaşına dək tərbiyə etmiş qadınlara yaşa görə 180 manat. Ana vəfat etdiyinə və ya ana ilə nikaha xitam verildiyinə, yaxud analıq hüququndan məhrum edildiyinə görə 5 və daha çox uşağı növbəti nikah bağlamadan tək başına 8 yaşına dək böyüdən atalara 180 manat. 5 və daha çox uşağı övladlığa götürüb tək başına 8 yaşına dək böyüdən atalara 180 manat. 5 və daha çox uşağı 8 yaşına dək böyüdən qəyyumçilərə 180 manat. 1 yaşına dək uşağı olan az təminatlı ailələrə müavinət 70 manat. 5-dən çox uşağı olan qadınlara müavinət 70 manat. Övladlığa götürülən uşağa, o cümlədən 18 yaşına dək 50-yi müəyyən edilmiş uşağa görə müavinət 200 manat. Övladlığa götürülən uşaq üçün aylıq, əgər 18 yaşına dək 50-yi müəyyən edilmiş uşaqdırsa 600 manat məbləğində müavinət ödənilir.